14:30 danışır İran İslam Respublikasının Aran Radyosu. Ulu Tanrı'nın adıyla salam değerli dinleyiciler, hər vaxtınız xeyir olsun. Hazreti Muhammed'e ve Ali Muhammed'e salavat göndererek Aran Radyosu'nun bugüne nəzərdə tutulan üçüncü ve son haber bülteni dikkatinize çatdırırıq. Önce əsas haber başlıqlarına nəzər salaq. Türkiye'nin iqtisadi diplomasiyaya baxışı obyektiv, real ve operativ. Azerbaycan Respublikası'nda yenə də xüsusi karantin rejiminin müddəti uzadıldı. بیش از 93,000 واحدی از مرز شرقی کشور. رئیس سازمان مدیریت کشور. رئیس سازمان مدیریت بحران کشور از تعیین تکلیف.